hegemonluq elədikcə üstünə gediləcək. Tək onun üstündə yox, mafiyozlaşmış məmurlar var. Biz hamısını tanıyırıq. Azərbaycan balaca bir məkandır. Milyardlarla var dövlət yığmış məmurlarımız var. Biz onlara yox deyirik. Qarabağ müharibəsinin bir qrup veteranı Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının binası qarşısında aksiya keçirərək özünü yandıran Zaur Həsənovun müdafiəsinə qalxıblar. Onlar bir sıra tələblər irəli sürüblər. Neçələrdə uraq işlədirdi, 7-8 ildir. İndi bu mehbarlar yerinə şərit durur uşağı. Qarabağ əllərini tapdalırlar. Bu da söz-söhbəti heç yana çatdırılmadı. Məhkəmə də bundan adamıdır. Hamısı qərarı verdi onun xeyrinə, mehbarın xeyrinə. Bir gəlin onun maşınının qiymətinə baxaq, onun villalarını qiymətləndirək. Gəlin onun torpaq sahələrini qiymətləndirək. Görərsiniz ki, bu adam mənimsəyib, oğrudur, cinayətkardır. Buna diqqət yetirilməsək, demək bu son nəticədə ağır fəzadlar verəcək. Daha sonra Səttar Mehbalıyev aksiya keçirənləri öz otağında qəbul edib. Vətən müharibəsi əlilləri İctimai Birliyinin sədri Firuddin Məmmədovun dediyinə görə əsas tələb Zaur Həsənovun sağlamlığı ilə bağlı olub. Səttar müəllimin yanındakı insanlar burada Zaurun o özünü yandıracaq momentinin həssaslığını düzgün dəyərləndirə bilməyibdilər. Bəlkə də ona demişdilər ki, bu insan benzini töküb özünə gəlsin bura deyir. Biz ona sual verdim. Dedim sizə, o moment deyilsəydi ki, bu benzinli özünü kibriti tutub əlində yandıracam deyir, Səttar müəllim düşsün bura deyir. Siz düşəcəkdiniz mi aşağı üçün, eybi yox, zar özünü yandırma. Soyundurun bu paltarını, dəyişdir nəyini. Deyirəm, bax, indi kimi cəzalandırdınız ona görə? Bu dəqiqə gündəmdə duran birinci məsələ Zaurun həyatının qorunub saxlanmasıdır ki, bunlar da əlindən gələn eləyirlər. Bizim yanımızda biz gördük ki, o artıq onunla bağlı müəyyən hərəkətə keçibdir Səttar müəllimin kanalları. Biz bu dəqiqə ilk şərt nədir? Zaurun həyatını qorumaq. Zaurun həyatını qoruyub saxlamağa çalışırıq. Təkimlərimiz çalışır, Allaha dua eləyirik. O da söz verdi, bütün gücündən o işdə əlindən gələn eləyək. Biz inanmağa çalışırıq ki, bu səfər Səttar müəllimin dedikləri həm özü tərəfindən, həm işçiləri tərəfindən düzgün həyata keçiriləyək. Qeyd edək ki, özünü yandıran Qarabağ müharibəsi əhalinin vəziyyətinin pis olduğu bildirilir. Onu da nəzərinizə çatdıraq ki, Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının və Zaur Həsənovun arasında olan mübahisəyə əsas səbəb Kurort Səhmdar Cəmiyyətinin tabiliyində olan Şıx sanatoriyasının qanuni istifadəsinə görədir. Konfederasiyanın sədri Səttar Mehbalıyev iddia edir ki, həmin ərazilər Həsənov Zaur Həsənoğlu tərəfindən zəbt edilib.